Davam edirik. Ölkədə hökm sürən qeyri-sabit hava şəraiti şimal və şimal-qərb rayonlarında daha kəskin hal alıb. Bu istiqamətlərdə yola çıxan sürücülər çətin anlar yaşayıb. Bir neçə gündür Şamaxı İsmayıllı rayonlarına yağan qar yollarda nəqliyyatın hərəkətini iflic edib. Güclü qar nəticəsində bugün İsmayıllı Qəbələ yolu bağlanıb. Qar və çovğunda hərəkət edə bilməyən 200-dən çox mini avtomobili, sərnişin avtobusları, yük maşınları yolda qalıb. Magistralda qarın qalınlığı 20 sm çatıb. Bəzi nəqliyyat vasitələri sürüşərək yoldan çıxıb. Batıb qalan avtomobillər traktorlar vasitəsilə çıxarılıb. Yolda vəziyyət pisdir, qar oturubdur, yəni yolu görmək olmur. Yolla gedirsən, bir də görürsən maşın çıxıb hardasa qırağdasan. Heç kim təmizləyən yoxdur. Təmizləyən olsa səhər tezindən buradayam. 1 saatdan çox da aşağıdan qalxa bilmirəm. Nə qədər maşın qalıb yolda? Çox, aşağıda oldu maşın. Yol dərəsi hara baxır bilmir. Eyni zamanda Ağsu aşırımında, Muğanlı İsmayıllı dolaylarında, Lahıc Dəmirçi Pirqulu yolunda da avtomobillərin hərəkəti çətinləşib. İsmayıllının Brovdal, Əhən, Mudri, Tağlabiyan, Həftəssab və digər dağlıq kəndlərinə 1 metr hündürlüyündə qar yağıb, kəndlərlə əlaqə kəsilib. İsmayıllı rayonu Zərnava kəndi, yuxarı Zərnava. Gördüyünüz kimi qarın hündürlüyü 1 metrə çatdı. Hələ mən tariximdə belə qar görməmiş. Hələ də dayanmadan yağır. Yollarımız da bağlanıb, maşın heç nə gedib gələ bilmir. Hazırda bölgəyə güclü qarın yağması davam edir. Gecə saatlarından başlayaraq ölkənin əsas magistrallarında görünüş məsafəsinin məhdudlaşacağı, dağlıq və dağətəyi ərazilərdə yolların buz bağlayacağı gözlənilir. Qeyri-sabit hava şəraitinin isə martın 26-sına dək davam edəcəyi proqnozlaşdırılır. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, İsmayıllı.